Sumqayıt şəhərində polis əməkdaşları tərəfindən 6 nəfər aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar edilərək saxlanılıblar. Polis əməkdaşları onlarla izah edici söhbətlər aparıb. Tibbi prosedurları gözləməklə həmin şəxslər yaşadıqları evə qaytarılıblar. Bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb. Həmin şəxslərdən üçü barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Digər 3 nəfər barəsində isə istintaq araşdırmaları davam etdirilir. Qeyd edək ki, özünü təcrid qaydalarını pozan bu virusun daşıyıcıları barəsində polis orqanları tərəfindən bundan sonra da ciddi tədbirlər görüləcək.